Nefrete çevrildi bakışlarınız, kanlı sakinlerde nakışlarınız. Günlere yer oldu baş taşlarınız, namuslu gayretli nakam şehit. Köksünüzü namert güllesin, dondu dilinizde vatan nağmesi. İndi anaların ahı nalesi, yakan gözlerimin yaşı şehit. Bax bura yığılan salaqlıkən gəldi cəmaatı, olmayanları da Allah canlarını sağ eləsin. Biz 33 ildən sonra işğaldan azad olunan kəndimizin qəbristanlığına yığışmışıq. Buradan da Allahın köməkliyi ilə kəndimizin yerində tədbirimiz var, tədbirimiz keçiriləcək yüksək şəkildə. Allah Taala yavərə qəni-qəni rəhmət eləsin. Cəmi ölənlərimizə Allah qəni-qəni rəhmət eləsin. Bu yavərin də arzusu olub. Bugün özü burada iştirak eləməsə də, yəqin ki, onun ruhu şaddır ki, biz onun dediklərinə bugün əməl edirik. Allah cəmi ölənlərimizə rəhmət eləsin. Bizə bugünkü günü yaşadan şəhidlərimizə qəni-qəni Allah rəhmət eləsin. Qazilərimizə can sağlığı versin. Bizim cəmaatı da həmişə biz ağsaqqallı görmüşük. Allah Taala heç bir yılı obanı ağsaqqalsız eləməsin. Bizim gözəl ağsaqqallarımız var. Məni də üzürlü hesab eləsinlər ki, onların yanında mənim söz deməyim artıq.
Çok hoş gelmişsin. Sağ ol. Bugün burada bu işin temeli koyanlara Allah canı sağ eylesin. Allah bu dəvəndara bizim cavanlarımıza değmesin. Çok hoş gelmişsiniz. Həmişə mənim arzum budur, bir olaq. Bir olanda hər zaman qüvvətli olur. Gün o gün olsun, sağ salamat kendimize qayıdaq. Onlar gündən belə də daha yaxşı işlər görsünlər. Mesela kimler? Bəxtiyardır, sağ olsun. Rəhbərdir, sağ olsun. Rüzvandır, sağ olsun. Öfədir, sağ olsun. Mərifədir, sağ olsun. Bu nəfərlər çox gözəl. Allah onlara dəyməsin, onların canı sağ eləsin. Salamünaleyküm. Bütün kənd cəmaatını salamlayıram. Allah var eləsin kənd cəmaatın. Bu günləri bizim üçün ən fərəhli günlərdən biridir. İndi bilmirəm, qıraqda olanlar olub, olmayanlar, burada olanlardan var yoxdur. Qıraqda olanda ermənilər danışanda başımız bir aşağı düşür. Amində Allaha şükür ki, başımız qalxıb. Allah o günləri bizə yaşadanlara, qəhrəmanlarımıza, qazilərimizə can sağlığı, rəhmətə gedənlərə Allah yerimizə cənnət məkan eləsin. Bu günümüzə min şükür ki, elimizə, obamıza qayıtmışıq. Bu günlər ən əlamətlər günüdür. Bizim kəndimizin cəmaatı yığılıb bura. Allah şəhidlərimizə rəhmət eləsin. Bütün burada əziyyət çəkənlər çox sağ olsunlar ki, əziyyət çəkdilər. Bugünkü gün biz bura yığışdıq. Sağ olun. Çox sağ olun. Qarşıd. Buyur əmin. Birinci növbədə Allah şəhidlərimizə rəhmət eləsin. Qazilərimizə uğurlu ömür versin. Üstə gələ indiki işlər təşkil edənlər özü də müharibəliyi çalışıb, müharibə qədər qələbə çalışır. Allah bizim cəmaata həmişə kimi mehriban, bir-birinə qarşı mehriban olsun. Amin ya Rabbi. Allah elimizin, obamızın axsıqqanlarına dəyməsin, uzun ömür versin, sağlam can versin. Gedib baxın, görünən kənddə 5 il, 10 ildə olsa yaşayaq. Əvvəlki firavanda həyatı. Bala müəllim başda olmaqda. Allah var eləsin. Cəmaatımızın hamısını minnətdaram ki, Allaha şükür ki, neçə il, 33 ildən sonra yer qardaşdan gəlmişəm. Allah bizim bu ağsaqqallarımıza dəyməsin. Şükür bu günümüzə. Allah mənim yavər daimada rəhmət eləsin. Amin. Buyur baba. Mən də burada əziyyət olanların hamısını ölənlərinə rəhmət edirəm. Arz edirdik ki, gələk, heç olmasa qəbirlərimizi ziyarət edək, ona nail oldu. Gün o gün olsun kəndimizə qaydaq. Bu torpağı bizə azad edib, sevindirən şəhidlərimizə Allah rəhmət etsin, qazilərimizə can sağlıq etsin. Nə bilim, sağlar yerdə gitsin. Buyurun. Vallahi mənim ürəyim doludur. O qədər söz deyə bilərəm ki, nə bilim, mən hamının dediyi təkliflərə, o sözlərə mən qaniyəm, razıyam. Amma mənim bir kəlmə sözüm var. Deyir ki, bir deyim var. Deyir, alma ilə armud söhbət eləyir. Alma armuda deyir ki, armud, bizim bəhrəmiz, marımız çoxdur, biz əyilirik aşağı. Bu söğüt niyə başını aşağı əyir? Armud deyir, alma, gəl gedək görək bu söğüdün dərdi nədir? Ay söğüd, salam məleyküm, məleykümə salam. Gedir söğüdlə söhbət eləyəndə deyir ki, sənin barın yox, bəhrən yox. Sən niyə başını aşağı əyirsən? Deyir, mənim barım, bəhrəm olmasa da, mən həmişə kökümə baş əyirəm. Mən bu cəmaatın hamısından razıyam ki, kökümüzə baş əydik. Bugün hamımız kökümüzə baş əydik. Allah hamınızın canını salamat eləsin. Sağ olun. Öpürəm sizi. Sağ olun. Buyurun. Allah qəhər məni boğur. Mən düzün gəzirsənsə, sevişdən çox içim söz tapıb deyə bilmir. Allah cəmi dünyasını dəyişmişlərə, şəhidlərimizə, qazilərimizə can sağlığı versin, şəhidlərimizin ruhu şad olsun. Biz kəndimizə qayıtmışıq. Söz tapa bilmirəm ki, nə ilə ifadə edirlər. Allah hamısına rəhmət eləsin.
Sağ olun. Şükür bugün. Gün o gün. Şükür bugün de çıkışın. Gün o gün olsun. Burada yerleşen, yaşayan. Qalan ömrümüz. Hamısını ağzından okudum. Fatih'in verdiği. Bu cemaat hamısı yığılıb o bizim ölülər üçün. Allah həmişə onların canını sağ eləsin ki, hamısı burada toplananı günüydü. Sağ olsunlar. Mən də borcumu yerinə getirdim. Arzu eləmişdim ki, gəlib burada bir sura Quran oxuyum. Ümumi oxudum, sonra da deyim başqalarına. Allah köməyini. Allah rəhmət eləsin. Buyurun. Sağ olun. Bütün kendimizin cemaatini hamısını salamlıyorum. Xudaya pərverdiyara hər birisinin qapısında xeyir iş eləsin. Gün o gün olsun ki, elimiz obamıza qaydaq. Hamımız bu qapıda, bu kətdə bir-birimizin qapısını belə qəbristanlığa gəlib açmaq. Yox, xeyir işdə açaq. Toylarında açaq. Nəvələrinin toylarında, balalarının toylarında, özlərinin toylarında. Bu günlər burada cavanlarımız da hamısı iştirak edir. Sağ olun, var olun, siz də əziyyət çəkib gəlib bugünkü günü işıqlandırırsınız. Allah razı olsun. Allah ağsaqqallarımıza dəyməsin, cavanlarımıza dəyməsin. Bir də bizə pis günü göstərməsin. Sağ olun, var olun. Allah birinci şəhidlərin müşahid eləsin. Qazilərin canını sağ eləsin ki, bizi bu günə gətirib çatdırıb, gəlib bu torpağa görürük. Allahümme khuril müminə bəl müminat, bəl müslüminə bəl müslümat, ələkən hürmetin suretin Fatiha. Bizim kəndin elə oğlanları, elə insanları rəhmətə gelir ki, elə ağsaqqalı rəhmətə gelir ki, yəni onlar yaddan çıxmayacaq, biz nəqqətənə varıq. Ama onların balaları, nəvələri var. Yəqin ki, onların xeyrində həmişə iştirak edəcəyik, ölüncə. İnşallah. Allah bizlərə qismət eləsin. Bizim kəndin cavanların burada görək kəndimizdə. Amin. Həmişə bu gün bizə göstərir. Görərik. İnşallah. İnşallah. Sağ ol. İnşallah. Senin hamile de Şəraiti yaradanlara, cahallara değməsin. Bunlar böyük həqirimizdir. Allah bunlara ömür versin. Belə yığıncaqları, belə toyları, belə məclisləri öz kəndimizdə keçirdik. Allah bu bayramlar hamısına qəni qədər rəhmət Şükür bu günə. Sən Allah köməyin olsun ki, işıqlandırırsan. Çox sağ olun. Gerçək gəlmişsiniz. Allah cəmilərindən hamısına rəhmət eləsin. Allah şəhidlərimizə rəhmət eləsin. Qazilərimizə can sağlığı versin. Şükür millətimiz 33 ildən sonra bir də yığışmışıq bir yerə. Şükür bu günə. Bütün elimizi, cəmaatımızı var eləsin. Amin. Buyur Asad, sağ olun. Siz də bu əziyyət çəkdiniz. Borcumuz. Sağ olsun bizim gençləri də, bu yaşlıları da ki, bugünkü günü hamını yığıb bu cəmaatı bura. Hamı bir-birinin 30 ilini görüşərik. Bugünkü günü çox sağ olsun. Şərait yaranır. Allah şəhidlərimizə də yenə də rəhmət eləsin, qazilərimizə can sağlığı. Allah canınızı sağ olsun. Şəhidlərimizə rəhmət eləsin. Mən bir şəhid qızı kimi, bir şəhid yoldaşı kimi hamınıza təşəkkürümü bildirirəm. Rəhbər olan
bütün elimizde olanlar, Azerbaycan milleti həmişə beraber geçsin. Amin. Allah şəhidlərimizə rəhmət, qazilərimizə can sağlıq versin. Sağ olsunlar, Allah rəhmət eləsin, bu günü bizə yaşatdı, gəldi. Qəbirstanımızı ziyarət elədik. Günə şükür. Buyur, Allah bütün burada yatanlara, ölenlere rahmet eylesin. Bu işte eziyet çekenlere can sağlığı, uzun ömür versin. Sağ olun. Allah kömeğiniz olsun. Buyurun dedi. Allah şəhidlərimizə rəhmət eləsin, qazilərimizə can sağlığı versin. Allah Ali Başkomandanımız İlham Əliyevə can sağlığı versin. Xeyirli qaydaq öz elimizdə, öz obamızda yaşayaq. Allah onlara can sağlığı versin. Allah şəhidlərimizə rəhmət eləsin, qazilərimizə can sağlığı versin. Bu günü bizə yaşadanlara Allah dönə-dönə rəhmət eləsin. Allah prezidentimizi qorusun. Təşkil edənlərdən Allah rəhmət eləsin. Gəlsin hamı veteranları çağırın bura. Cəmil hanım? Allah rəhmət eləsin. Allah rəhmət eləsin. Allah şəhidlərimizə. Qəbirlərin oradan da olsun, yerləri behişdə olsun. Avtangıla da deyək. Gəlin bura. Mənim oğlum Ramazan. Hə, qardaşlar. Elə sözü verək bu qazilərimizə. Allah şəhidlərimizə rəhmət eləsin. Şükür Allaha öz torpaqlarımıza gəlib çıxmışıq. Allah veteranların, qazilərimizin, millətlərimizin canı sağ olsun. Salam bilirsin. Sağ olun. Buyur qardaş. Allah rəhmət eləsin şəhidlərimizə. Sağ olun. Allah rəhmət eləsin şəhidlərimizə, qazilərimizə Allah uzun ömür versin, can sağlığı. Allah burada elə olan cəmaatın hamısının canı sağ eləsin ki, gözəl bir təşkilatçılıq yaratdıra burada. Amin. Amin. Allah hamısını köməyə olsun. Şükür bu günümüzdəki, bugünkü günü bizə 2-ci Qarabağ müharibəsinin yaşatdılar bizi. Allah bunların qazilərimizin canını sağ eləsin, şəhidlərimizə rəhmət eləsin. Bizim bu İhtiyar Qasımov da bizim milli qəhrəmanımızdır. Allah ona qəni-qəni rəhmət eləsin. Amin. Deyin də sözünü. Buyur qardaş, bizim dəfə yoldaşımız olur, İhtiyar Qasımov. Çox məhv, qorxmaz oğluydu. Allah ona rəhmət eləsin. Yeri genişdə olsun. Əsas möhtəbərlə döyüşdə iştirak edir. Fəzalin olsun. Dəfə yoldaşımız olur. Allah rəhmət eləsin. Milli qəhrəmanımızdır. Bütün şəhidlərimiz Allah rəhmət eləsin. Amin. Bugünkü azadlığımızı bizə yaşadık. Çox sağ olsun. Ay Fəzalin. Bizim milli qəhrəman mənlə də bərabər bir yerdə döyüşdü. Mənim yanımda da şəhid oldu. Allah ona qəni-qəni Şəhidlərə Allah rəhmət eləsin. Allah dövlətimizi qorusun. Amin inşallah. Allah rəhmət eləsin. Allah cəm şəhidlərimizə rəhmət eləsin. Bu xoşbəxt günləri bizə yaşatdıqlarına görə Tanrı xalqımızı, dövlətimizi, Ali Başkomandanımızı, Müzəffər ordumuzu qorusun. Allahın bu günlərinə çox şükürlər olsun. İnşallah hamımız köçüb öz elimizdə, obamızda fərqan, sülhlə, müharibət şəraiti olmadan yaşayarıq. İnşallah. Allah bunlara rəhmət eləsin. Yerləri beşirdə olsun. Bugünkü günü bunların sayəsində öz canlarını fəda bizim yaşamışımız. Bax onların qalıdır. Allah onlara rəhmət eləsin. Sağ qalanlarımızın canı sağ eləsin. Bugünkü günü bax. Bizim bugünkü günü yaşamamızın səbəbkarı onlar olur. Öz canlarını fəda verir. Allah onlara rəhmət eləsin. Yerləri beşdir. Bugün mənim qardaşım uşaqlardır. İkisi də 44 günlük müharibədə iştirak edir. Milli qəhrəman İhtiyar Qasımov yenə də böyük oğludur. Allah qəni-qəni rəhmət eləsin. Ölənlərə Allah rəhmət eləsin. Qazilərimizə, veteranlarımıza Allah kömək olsun. Ölənlərə rəhmət, qalanlara can sağ. Allah rəhmət eləsin. Allah bütün yenə deyəm kəndimizi, obamızın canını sağ eləsin. Çox əziyyət çəkdilər. Allah şəhidlərə rəhmət eləsin. Şəhidlər hesabına buradayıq.
Şəhidlər olmaz da bu gün biz olamayız. Sağ ol. Biz elə bir döyüşçünün biri olmalı. Yoluma bak, ezelden haktır. Hakkı güçsüz bilip gülmek günahtır. Gelecek cezanı çekmeyin vaxtı. Hesabı ahırda kesen millete. Düzme qabağıma çapurdaşları. Səsləsəm dikələrək dağ qardaşlarım. İstəsəm tarixin bir də başlaram. Mən durğun həyatdan bezəm millətəm. Ey yağı düşmən, mən şeytanın ümidini üzən millətəm. Dünyanı üstümə qaldırdın yeter, dünyanın dərdinə dözən millətəm. Çəkil torpağımdan, ey yağı düşmən, mən şeytanın ümidini üzən millətəm. Dünyanı üstümə qaldırdın yeter, dünyanın dərdinə dözən millətəm. Bu dünyanın dərdinə dözən millətəm. Tarix bizə ay ayırıb, odlar yurdu gözəl vətən. Damarımda qanım coşur Azərbaycan kəlməsindən. Dahilərin ölməz eşqi milyonların dodamında. Biz gedirik gələcəyə istiqlalın soramında. Yağı düşmən tarix boyu tor qurubdur millətimə. Əl atıbdır, göz dikibdir göydən gələn qüdrətimə. Min illərlə yanan ocaq hər rüzgara sönən deyil. Azadlığa könül verən bu sevdadan dönən deyil. Azadlığa könül verən bu sevdadan dönən deyil. Azadlığa könül verən bu sevdadan dönən deyil. Babaların igid ruhu dirildi. Ömür bize vətən üçün verildi. Qisas deyir Türk yaddaşı şanımız. Qurban etsək halal olsun qanımız. O qansızdan özümüzü almasak, vətən bizə oğul deyib ölməsin. Dur qardaşım, silahımız qeyrətdir. Cennet yurda iblis eli değmesin. Çekil torpağımdan ey yağı düşmən, mən şeytanın ümidini üzən millətəm. Dünyanı üstümə qaldırdın yeter, dünyanın dərdinə dözən millətəm. Çekil torpağımdan ey yağı düşmən, mən şeytanın ümidini üzən millətəm. Dünyanı üstüme kaldırdın yeter, dünyanın derdine dözen millete. Bu dünyanın derdine dözen millete. Düşmenin bağrını yaran millete. son sözünü demek için hak yol
işğaldan azad olunan Salahlı Kəngərli kəndində bu sevinçli günlərimizi yaşayırıq. Şükür bugünkü gün. Allah Taala cəmi bu Salahlı Kəngərlisindən dünyasını dəyişənlərə rəhmət eləsin. Allah Taala yavərə də qəni-qəni rəhmət eləsin. Yavərin arzusu olub bu günkü təbii. Allah şəhidlərimizə qəni-qəni rəhmət eləsin. Qazilərimizə can sağlığı versin ki, bugünkü günü bizə yaşadırlar. Allah sizə də dəyməsin. Gün o gün olsun ki, bizim Salahlı kəndində bax belə Toylara gəlir. Toylara gəlir. Çox sağ olun. Vətən əmanəti, yurd əmanəti, əskər, ocaq əmanəti, od əmanəti. Şehitlerin geri dönme, son galebe çalınmasa, silahınla sen yürüme, son galebe çalınmasa, silahınla sen yürüme. Asker, vətən əmanəti, yurd əmanəti, əskər, ocaq əmanəti, od əmanəti, əskər, vətən əmanəti, yurd əmanəti, əskər, ocaq əmanəti, od əmanəti. Göğsündən yerlər uzaq görünər, yerdəkilər göyə doğru sürünər. Hər gün ruhum parça-parça bölünər. Yolum düşsə bu dünyaya bir də gəl, yolum düşsə bu dünyaya bir də gəl. Ağrılarım, acılarım dinməyib, sən gedəndən bir gün üzüm gülməyib. O dünyanı görən gözüm görməyib. Yolun düşsə bu dünyaya bir də gəl. Bilirəm ki getdiyin yol uzaqdır, her bayramım bir teledir, tuzağıdır. Her bayramım bir teledir, tuzağıdır. Sen gidenden ev eşikte sazağıdır. Sen gidenden ev eşikte sazağıdır. Yolun düşse bu dünyaya bir de gel. Yolun düşse bu dünyaya birden gel. Gündüzlerim döndü gece oldu gel. Yavaş yavaş soldu
çöküp yollarımı görmürəm. Ne müddettir danışmıram, gülmürəm. Gittiğin yer her necedir bilmirəm. Yolun düşse bu dünyaya bir de gel. Senden sonra dünya nece dar oldu. Dertlerime gözyaşlarım yar oldu. Dertlerime gözyaşlarım yar oldu. Bilsen ömrüm nece uzar oldu. Bilsen ömrüm nece uzar oldu. Yolun düşse bu dünyaya bir de gel. Yolun düşse bu dünyaya birden gel. Gel yolunu uca dağlar gözleyir. Gül çiçekli barlı bağlar gözleyir. Vesilenin gözü yanlar gözleyir. Yolun düşten bu dünyaya bir de gel. Yolun düşten bu dünyaya bir de gel. Gel yolunu uca dağlar gözleyir. Gül çiçekli barlı bağlar gözleyir. Vesilenin gözü yanlar gözleyir. Yolun düşten bu dünyaya bir de gel. Yolun düşten bu dünyaya bir de gel. Kim bizim orada bütün cemaatin yığışmağına o vasitəçi olmalıdır. Tam da dəstək olacaq. 28 günü bütün salalı cemaatin ora dəvət edirik. Ancaq ora şadlıq eləməyə, Noruz bayramını keçirməyə dəvət edirik. Hamımız yığışağın, o kəndin bir ab-havasını dəyişək. O sönmüş ocaqları bir orada qalayağın, tonqal qalayağın, əylənəyin, güləyin. Allah sizə dəyməsin. Rəhbər bu işdə sənin öhdəndədir. Bu işdən sonra ikinci məsələn odur. Sənin üzərinə böyük bir iş tapşırmışıq. Sən onun öhdəsindən gəlməlisən qadınlarım. Çox sağ olun. Allah elimiz obamıza dəyməsin. Dəstək təkin həmişə olacaq. Geldim. Biraz daha Akıllara bakın.
istenmeyen insan olmaz. Olsa da o şahsta vicdan olmaz. Ay dadibet, ay aman ey. Sen beni sen benim kökümde çarpan yüreksen, ben senin kökünde eksik bir zerre. Bana kanat veren, bana kanat veren oldu dileksen, adına gözüne vatan derim, çölde duduna vatan derim. Ay dadı ben, ay yarım ay. Ya Salam əziz Salahlı kəngərinin igid qəhrəman əroğulları, gözəl ağsaqqallarımız, gözəl ağbirçəklərimiz, gözəl ana bacılarımız, sizin hər birinizi bu gözəl kənddə salamlayırıq və bu gözəl kəndimizin gözəl tədbirin keçirmək üçün bu tədbirimizi açıq elan edirik. Ay
Hər kəsin bir vətən sevgisi, bir vətən anlayışı var. Kimisi balamdır deyir, kimisi anamdır deyir. Artıq vətən onlar üçün şəhid övladlarıdır. Bir əldə 5 barmaq var. Vətən sözü də 5 hərfdən ibarətdir. Bu əl yumulanda yumruq əmələ gəlir. Və bu yumruğu əmələ gətirən igid qəhrəman şəhid qardaşlarımızdır. 30 illik vətən əsrətinə son qoyan igid qəhrəman oğullarımız. Al-əlvan bayrağına qurban olum, ay vətən. Xudayarın, Raqifumun uyuduğu torpağına qurban olum, ay vətən. Ne zaman ki Azərbaycan demişəm, hər adını çəkəndə can demişəm, adına min kərə qurban demişəm, sorağına qurban olum, ay vətən. Sonda subut etdik haqqı, nahaqqı, verdik xain iblislərə biz göz dağı. Şəhidlərin, qazilərin Qarabağda qoyduğu canlarına qurban olum, ay vətən. Günü gündən artır şanı, şöhrətin, dünya gördü səndə olan qüdrəti, təmizlədin Xocalının qeyrətinə qurban olum, ay vətən. Torpağına qurban olum, ay vətən. Bəli, 30 illik vətən əsrətinə son qoyan və bizə zəfəri, qələbəri yaşadan, bu günləri Ata-baba yurdumuzda belə gözəl məclislərimizi keçirməyin səbəbkarı olan bizim igid qəhrəman şəhid qardaşlarımızın əziz xatirəsini bir dəqiqəli sükutla yad eləyək. Allah cəmi şəhidlərimizin məqamını zoy eləsin. Allah'tan arzu eləyirəm qazilərimizə şəfa versin və dövlətimizi, millətimizi qorusun. Biz bu günlərin Ağdamımızın ən gözəl kəndlərindən biri olan Qəhrəmanlar yurdu, igidlər oylağı, neçə ağsaqqal, ağbirçək və neçə igid qəhrəman oğullarımızı bizə bəxş eləyən Ağdamın Salahlı kəngərlisində el-obanın bir yerdə yumruq kimi birləşməsini gördük. Mən sizin hər birinizi salamlayıram, hər birinizə təşəkkür edirəm. Və bu gözəl məclisi hazırlayan, təşkilatçılığını eləyən mən rəhbər əmiyə böyük təşəkkürümü bildirirəm. Rəhbər əmiyə can sağlığı arzulayıram. Və tədbirimizi, məclisimizi daha doğrusu başlamaq üçün mən bu kəndin ağsaqqallarından olan və həmişə qan yatırdan və həmişə öz sözləri ilə biz gənclərə örnek olan gözəl ağsaqqallarımız Surxay əmi, Balay müəllim, Nofəl əmini dəvət eləyirəm. İlk salamlamağı mən bu gözəl ağsaqqallarımızdan almaq istəyirəm. Buyursunlar. Bu da dəvət eləyirəm gözəl ağsaqqallarımızdan. Buyurun. Söz verdiğin için sana minnettarıq. Doğru da bizim için çok alametler. Bu işi təşkil edeyim. Bugün bu cemaatı bura yığana ben sağ ol deyirəm. Onun atasına rəhmət deyirəm. Getdiyim yara xətrinə onu həmişə hörmətli olsun. Həmişə onun cibi dolu olsun. Həmişə onun hörmətli kişilərdən olsun. Onun biri rəhbərdir, biri bəxtiyardır. Bizdə çox var bu iş. Amma əsas təməl var odur. Hələ 94-cü ildə Elciyə şəhərə gedəndə, biz Bakıya gedəndə, orada 94-cü ildə birinci evimə tikdim. İndi maşallah, olub orada şəhər. Bu saat orada, məsələn, bizim cəmiyyətdə kasım adam yoxdur. Hamısının evi, eşiği, villası, maşını, hər şeyi. Ona görə bizim cəmiyyət, dişçi cəmiyyəti, qoçaq cəmiyyəti.
Allah Xudavəndəlam sizin bu əziyyətinizi yerdə qoymasın. Gün o gün olsun inşallah. Qayıdan öz torpağımıza, yenə hər kəs öz yerini tutsun. Orada bax belə birlik olsun, orada belə səfərbərlik olsun. Həmişə bir olasınız. Çox sağ olun, çox sağ olun. Sağ ol cəmaatı. Allah belə xoşbəxt günləri sizə tez-tez qismət eləsin. Bu axırıncı olmasın. Yığışaq gələk toylarımızı, şənliklərimizi burada eləyək. Allah sizi xoşbəxt eləsin, həmişə vətəninizdə olun. Çox sağ olun. Mən bu elə obaya həsərət atarram. İnanırsanız ki, bizim elimiz, obamız Hayçıl cəmaatdır, Qoçaq cəmaatdır. Hara getsə, özlərinə orada şərait quran adamlardır. Mən şəxsən bu məclisdə Bəxtiyarı şəxsən təbrik edirəm ki, Bəxtiyar, sən birinci təməlini sən qoydun. Ona görə mən elə elimizin, obamızın adından sənə, rəhbərə, fəlailə, ümumiyyətlə orada ki, birinci iş gördünüz, onların hamısına mən minnətdarlığımı bildirirəm. Allah onları var eləsin. Allah elimizi, obamızı həmişə var eləsin. Bax, belə görürsən ki, bax, axbirçəklərimiz, elimiz, gəlinimiz, qızlarımız, oğlanlarımız, hamımız bax bir yerdəyik. Gör, hardan bəri piyaza gəldik, balay müəllim. Amma bu nə idi? Bax, bu torpaqdır. Bizi bura gətirən budur. Gün o gün olsun ki, Allah Taala'dan arz edirəm ki, mən o şəhidlərin ruhlarının baş əyirəm onların ruhlarının qarşısında. Qazilərimizə can sağlığı. Mən şəxsən buradan öz adımdan deyirəm. Allah prezidentimizdən canı salamat eləsin. Mən bilirsiniz ki, bizim kənddə ən birinci ürək əməliyyatı məndə olub. İraq üzümüzdən. Mən İranda bəlkə bir 17 il gedib gəlmişəm, 18 il. O qədər adı sözlər görmüşəm ki, vicdana and olsun. Mən ayın 7-si saat 3-də mənə zəng elədilər ki, müharibə dayandı. Mən o qədər şad oldum ki, ya Rabbim, ya Resulallah, Allah mənə imkan versin. Mən gedim Təbrizdə, o adamlara deyim ki, 5 il sən onlara kömək eləyib, Qarabağı aldı, onlara sən nətər hörmət elədiniz, kömək elədiniz, yeməyini, içməklərini. Amma gör, bizim oğlanlar 44 günə nə elədi? Məhv elədi erməniləri. Yenə də deyirəm, Allah hamınızın canı salamat eləsin. Bax, elimizin, obamızın hamısının qadasını alın. Sağ olun, öpürəm sizi. Buyurun. Hamınıza salam. Yaxın. Mikrofonu yaxın. Hamınızı xoş gördük. Mən minnətdaram hamınıza. Hamd ola. 30 ildir. Düz 30 il bundan əvvəl bütün bu danışılanlar hamısı məlum. Balay Şirinovun ətrafında birləşmişik. Burada ilk təşkilat yaradan, öz çörəyini, bu kəndin öz çörəyini özünə qaytaran Balay müəllimə minnətdar oluram. Bugün Bəxtiyar, sən onu əvəz edər, bir qardaş oğlu kimi. Hamımız sənin ətrafında birləşək. Lazımsa, nə lazımsa bu cəmaatın gücü var. Bizdə kasıb adam yox. Yox. Şükür. Allah'ın bu gününə şükür. Biz bu gündən sonra mənim əziz qardaşım Nofəl, biz nələrdən keçmişik? Bəxtiyar, sənin ətrafında, sənin arxanda nətər lazımsa o cür dayanır. Biz bu torpağa qayıtmalıyıq, qayıtmışıq və qaydacıyıq. İnşallah. Burada
Bəli, biz burada hər şeyi inşa edəcəyik, öz əllərimizdən. Harada eləmişik, hər yerdə eləmişik. Şükür, bizim kasıblığımız yoxdur, heç nədə də ehtiyacımız yoxdur. Sağ olun, xoş gəlmişsiniz. Vallahi mənim için o qədərdir ki, hansı sözdən başlayıb, harada tutarmağımı bilə bilmirəm, tuta bilmirəm. Mən sizdən hamınıza minnəttar olarım, hamınızın qarşısında baş əyirəm. Sağ olun, sağ olun. Mən bütün mərasim iştirakçıların hamısını salamlayıram. Allah'ın bu gününe min şükürler olsun. O kadar arzuluyoruz da kaş kendimizi göreydik. Ama bugün kendimize yaşmışız. Aksakallı, qara saqqallı, cavanlı, belə cavan balalarımız. Allah Teala qismət eləsin, belə balalarımızın toyunu, mərasimlərini burada eləyək. Dövlətimizə minnətdarım. Allah şəhidlərimizə rəhmət eləsin, qazilərimizə can sağlığı versin. Bu günü yaşadan onlardır bizə. Kendimizin qabaqçılı olanlarından bəxtiyardır, rəhbərdir, fəraildir. Kim bura kömək eləyib belə şəraiti yaradıbsa, mən onlara minnətdarım. Qabaqçılı olanların qadasını alın. Ona görə də mən belə baxıram, bəyəklər da dedim mən çıxışımda. Bu xaricdə zadda olanlar görüb də, Allah hamd olsun, erməni üzünə baxanda başını sarıdın aşağı. O qədər əzab çəkmişik ki elə. Allah'ın bu gündən min şükür. Allah bizim millətə, bizim xalqa belə günləri bir də göstərməsin. Özə biz buna qadirik. Həqiqətən qadirik, bizim millət qadirdir. Mən hamınıza xoş gəldin deyirəm eliniz obağınıza. Arz elə həmişə bura tezliklə tikilsin, xeyrə gələk. Toylar eləyək, satlar eləyək, şad günlər keçirdək. O günü görək. Hamınız o günü görməyi arzuluyorum. Mən də öz növbəmdə bu ağsaqqallardan üzr istəyirəm. Allah bizim Salahlı Kəngəri cəmaatının hər birini var eləsin. Allah Teala'dan arzum budur ki, bizim davamçılarımız bu tədbir kimi yox, xeyir işlərin bizim Salahlı Kəngərisində görsün. Allah Teala bizə bugünkü günü yaşadan şəhidlərimizə qəni-qəni rəhmət eləsin. Qazilərimizə can sağlığı versin ki, bugünkü günü bizə yaşadırlar və bugünkü keçirilən tədbirə yora, mənə kim dəstək olubsa Allah onun balasını saxlasın. Olmayanların da Allah balasını saxlasın. Elə bugün Salahlı Kəngərli cəmaatı burada hər birinin iştirakı mənə dəstək köməkdir. Allah sizi var eləsin. Allah Teala bizi tezliklə Salahlı Kəngərli kəndində belə xeyir işlərimizi, balalarımızın bəhrəsini bu kətlərdə görək, öz kəndimizdə görək. Allah bu 33 ildə Salahlı Kəngərli cəmaatından pərəkəndə şəkildə yaşayanda rəhmətə gedənlərə qəni-qəni rəhmət eləsin. Bu günləri biz öz kəndimizdə vaxtı ilə rəhmətə gedənlərə Quran oxutduq, ziyarət elədik. Ancaq bizim haralardasa rəhmətə gedib dəfn olunan bizim dünyasını dəyişənlərin ruhu yəqin ki buradadır. Allah Teala hər birinə qəni-qəni rəhmət eləsin. Bura gələnlərin də Allah Teala balalarını xeyir işin qismət eləsin ki, bu kəndimizdə görsünlər o bəhrini. Mən üzr istəyirəm, bir kəlmədə söz deyim. Mən çox xahiş edirəm cəmaatdan. Rəhmətə gedənlərimizin necə qabaqlar yadınıza düşmür. Nə Bakıda, nə Şəkidə, nə Mingəçevirdə heç yerdə bastırılmırdı. Rəhmətə gedənlərimizi kətdə bastırmaq lazımdır ki, cəmaat bağlansın hamısı bura. Mən çox xahiş edirəm. İndi kim istəyir ayrıdır, amma imkan daxilində gətirib kəndimizə bastırmaq lazımdır. Təşəkkür edirik, Allah canınızı sağ eləsin. Mən elə fürsət düşmüşkən onu da qeyd edeyim ki, mənim rəisim sizin Salahlı kəndindən olubdur, Əlvan müəllim. Allah onun canı sağ eləsin. Allah indi onu tanıyan varsa, bilən varsa, eləmi? Hə, yəni mənim rəisim olubdur, sapyor rəisim olubdur və məni də çox istəyibdir. Çünki qaşqın idik də. Allah o yükü bizim çiynimizdən götürdü. Alnımızdan qara ləkəni götürdülər. Çiynimizdən ağır yükü götürdü şəhidlərimiz. İndi biz deyirik, biz Azərbaycanlıyıq. Həqiqətən, bir daha sizlərə Allah can sağlığı versin. Elə mən istəyirəm ki, məclisimizin ilk xeyir duasını sizdən aldıq. Elə ilk şirinliyini də sizdən alaq. Ağsaqqallardan. Valay müəllim, bugün bizim ən əziz günümüzdür. Mən elə biləm, şəxsən özüm deyirəm, bundan əziz günümüz ola bilməz. Allah bu işi yaradanların canı sağ eləsin. Qarman çalar.
Karmaşaları yer olar. Onluğum var. Xahiş edəm səndən biri. Heyrat rəqsiyle bir dəfə konumda alır. Olar. Gözəl də bu ən gözəl gün. Biz səhk ayrı şey hazırlamışdıq. Yox, heyrət yəni. Heyrəti rəqsi, hə. Həyatı rəqsi. Həyatı bağışla, hə. Tamam. Allah cebinizi dolu eləsin. Görək təsbihlərini sizdən aldıq inşallah. Bərəkətli olsun. Çox sağ olun. Təşəkkür edirik. İndi bir adət-ənənəni də yadınıza salaq. Ayrı düşmüşük, adət-ənənəni yadımızdan. İndi çıxmayıb, yadımızdan niyə çıxır ki? Hamımız öz balalarımızın məclisində qazanaşlı veririk, eləmi? Kimin qülbündən nə keçir? Elə bir dənə badınız gətirin. Kimin qülbündən nə keçir? Bax, belə aparın, kim nə verəcək, Allah bərəkət versin. Buyurun, bu iş belə. İndi mən çıxış üçün sözü və sizləri salamlamaq üçün mən elə sözü Bəxtiyar müəllimə vermək istəyirəm. Buyurun. Sağ olun qardaş. Hörmətli Salahlı Kəngəli kənd sakinləri, sizlərin hamınızı 32 ildən sonra öz doğma el obamızda salamlayıram. Bugün hamımız üçün qürur verici bir gündür. Çünki doğma Qarabağımızın işğaldan azad olunmuş torpaqlara ayaq basmışıq. Bu sonsuz fərəh hissini, sevinç hissini keçiririk. Bu torpaqlarımızı bizə bəxş edən şəhidlərimizin ruhu qarşısında baş əyir, qazilərimizə can sağlığı diləyik. Tanrı xalqımızı, dövlətimizi, Ali Baş Komandanımızı və müzəffər ordumuzu qorusun. Bugün işğaldan azad olmuş torpaqlarımızda dövlətimizin himnini səsləndiririk. Bu, müstəqilliyimizin, birliyimizin və qələbəmizin simvoludur. Salahlı Kəngəli kəndi və bütün işğaldan azad olmuş ərazilərimiz yenidən bərpa olunacaq. Burada həyat yenidən canlanacaq. Dövlətimiz bu istiqamətdə böyük işlər görür. Xalqımızın birliyi, dövlətimizin gücü sayəsində biz bütün çətinliklərin ötəsindən gələcəyik. Əzizlərim, bugün bizim üçün əsl bayram, birlik, bərabərlik günüdür. Bu musiqi, bu şənlik hamımızın haqqıdır. Gəlin bu günü doyunca qeyd edək. Sağ olun, Allah hamınızı qorusun. Çox
şadıq ki, bugün hamımız burada görüşdük. Çox sağ olun, təşəkkür edirik. Allah canınızı sağ eləsin. Bir daha deyirəm, Allah sizin həmişə süfrənizdən ruzi bərəkətinizi əsik eləməsin. Allahdan arzu eləyirəm, hər birinizin ocağınızda, artıq bura dədə-baba evinizdə, dədə-baba ocağınızda balalarınızın gözəl günün görəsiniz. Rahat köçüb burada yaşayasınız və sizin ocağınıza inşallah xeyir işlərə gərək. Bəli, xeyir işlər demişkən bizim bir alim balamız var ki, öz vətənpərvərlik ruhunda gözəl mahnıları ilə bu günləri sizin qonağınızdır. Mən istəyərdim ki, öz vətənpərvər mahnıların təqdim etmək üçün mən Aylin Əliyevanı sizin alqışlarınızla dəvət edeyim musiqili meydana. Sən bu vətənpərvərlik ruhunda olan mahnılarımızı həmişə bax belə gözəl məclislərimizdə ifa eləyəsən bizə. Başım üstə məğrur dalğalanan, bayrağına canım qurban, Azərbaycan. Ruhuma can, cismim üçün vətən olan, torpağına canım qurban, Azərbaycan. Torpağına canım qurban, Azərbaycan. Başım üstə məğrur dalğalanan, bayrağına canım qurban, Azərbaycan. Ruhuma can, cismim üçün vətən olan, torpağına canım qurban, Azərbaycan. Ruhuma can, cismim üçün vətən olan, torpağına canım qurban, Azərbaycan. Ey anam, vətənim, ey doğma, Qarabağ, Azərbaycan. Biz gedirik Qarabağa. Həm Şuşaya, həm Laçına. Zəngilana, Qubatlıya şükür olsun Allahıma. Unutmayaq şəhidləri, üzü gülsün qazilərin. Biz gedirik Cəbrayıla, Kəlbəcərə, həm Ağdama, Füzuliyə, Xocalıya şükür olsun Allahıma. Unutmayaq şəhidləri, üzü gülsün qazilərin. Biz gedirik Zəngəzura,
həm Təbrizə, Naxçıvana, həm Göyçiyə, həm Qafana şükür olsun Allahıma. Unutmayaq şəhidləri, üzü gülsün, qoy vətənin. Bəli, bizim bugün burada iki igid, qəhrəman, əmoğlu olan qazilərimiz, Məmmədovlar nəslindən olan Namiq Məmmədov, Ramiz oğlu və Namiq Elmin Məmmədov Fərail oğlu. Bir gürültülü alqışlarla igid qəhrəmanlarımızı dəvət eləyək. Xoş gəlmişik elinizə, obanıza. Allah sizi var eləsin. Buyurun. Bütün Salalı kəndini salamlayıram. Şükür Allah ki, torpaqlarımız alındı, öz yurdumuza, yuvamıza gəldik. Böyük şey. Allah canını sağ eləsin. Xoş gəlmişsiniz. Allah şəhidlərimizə rəhmət eləsin. Allah sizi var eləsin. Sizin üçün gözəl bir Azərbaycan oğluyum mahnısı səslənir. Eşq olsun. Bizim el oğlumuz İxtiyar Sabiroğlu bu günlərin burada iştirak eləyir. Əziz qardaşımız, musiqili qonağımız. Mən istərdim ki, İxtiyar qardaşımızı dəvət eləyək. Öz gözəl, məlahətli səsi ilə, bir gözəl musiqi ilə sizləri feyziyab eləsin. Var olun. Musiqiçilərimizə təşəkkür edirəm. Bəri başlarım. Sizlərə var olun. Əziz dostlar, mənim birinci elə sözünüzü gəldiyim təsadüf oldu, amma dostlarımızla təşəkkür edirəm bizim müşid dostumuza və ətrafına, eyni zamanda Rakifə. Çox sağ olun. Mən də Ağdam rayonunun Qarapirim kəndindənəm. Fərqi yoxdur, yəni bir məsələ var, deyir elmi başı bu başı olmur. Allah hər birinizin canınızı sağ eləsin. Allah sizləri var eləsin, Allah bütün şəhidlərimizə rəhmət eləsin, qazilərimizə şəfa, can sağlığı, ordumuzu qorusun inşallah. Mən istəyərdim ki, bəyəm oturmuşdum qardaş, bir alqışlar söhbətləri var idi. Mən istəyərdim ki, bir özümüzü gürültülü alqışlayaq, bir şapan səsi eşidək. Çox sağ olun, Allah qalsın oyunlarımız var olsun. Başına mən dolanım, hardan kalmasın.
Kalbimin arzu muradı Şuşadadır, Laçındadır Könlümün arzu muradı Şuşadadır, Laçındadır Anam unutmaz evladı Koynumda yatmağım gelir Vətənə getməyim gelir Həbibə Lağmanlıya Kəlbəcər Təbabəti dildə yazıbə Zirə kəkvatı qım təpəyə Yamazda bitməyim gəlir Vətənə getməyim gəlir Alınıb açılıb yollar Düşmənin qəlbinə vurulub xallar Yurdunda nəhayət yandı tonqallar Mübarək, mübarək, mübarək olsun Bu xoş günləriniz Ayaqdan vurun Başının üstündə üç rəng bayrağı Dağılan məscidcə yandı çırağı Yayılan hər yana yenə sorağı Mübarək, mübarək, mübarək olsun Nuş olsun, nuş olsun. Ardamamın gözəl çağı Gülaplı damcı bulağı Gülaplı damcı bulağı Ayağa bak, ayağa geçin. Hayır dostum Sakla bu yerde Onlara pauz oluyor. Gönül